Əsl inqilabın mədəni inqilab olduğunu dəfələrlə səsləndirən, Peykanlı kəndində teatr yaratmaq istəyən, insanları mədəniyyətə çağıran Qasımın dərdinin tamam başqa olduğunu və digər obrazlardan tamamilə fərqləndiyi göstərilir. Qasım Mirzə Cəlilin Ölülər əsərindən bir hissəni səsləndirdikdə, Mirpaşa ona bunun vaxtı deyil deyərək müdaxilə edir və 7 nəfərin arasından ölüm vaxtının ən tez çatdığı ilk insan Mirpaşa olur. O, məscidin qapısına it bağlayaraq Axundu ələ salır və yoldaşları tərəfindən çox pis qarşılanır və o qınanılır. Amma o, hələ də etdiyi hərəkətin mənasını dərk edə bilmir və kənd cəmaatının etibarını itirir. Buna görə də Gəray bəy onu çox asanlıqla ələ keçirərək öldürür və bunu kənd cəmaatının köməyi ilə etdiyinin mesajını belinə batırılan bıçağa bağlanmış küsüylə verir. Qasım asışma zamanı yaralanır və son sözləri yenə Ölülər əsərindən olur, ancaq o gözü açıq şəkildə son nəfəsini verir. Bunun göstərilməsinin səbəbi Qasımın Peykanlı kəndində teatr binası qura bilməməsi, buna görə də gözü açıq getməsi idi. Gözü açıq şəkildə ölən obrazlardan biri də Cəlaldır. O Gəray bəyin qızı Huma ilə ailə qurmaq istəyir, onu sevir, ancaq Gəray bəy buna qarşı çıxır və onu tələyə salaraq öldürür. Beləliklə, Cəlal da öz arzusuna çata bilmədən gözü açıq gedir. Onun ölüm səhnəsi çox ikonik hal alır. Və demək olar ki, hər kəs bu filmi Aşıq Bəlinin ifasından, Gəray bəyin qəzəbindən, Kərəntər dayının ikiyüzlüyündən, Cəlalın isə ölüm qarşısındakı məğrurluğundan xatırlayır. Atışma zamanı Şahsuvar döyüş yoldaşını qoruyarkən belindən vurulur. O son nəfəsini verərkən, mən yaşamaq desə də cümləsini tamamlayıb yaşamaq istəyirəm demir. Və zalim oğluna eynəyimi sil, görmürəm, deyir. Mən yaşamaq eynəyimi sil, görmürəm. Bununla şahsı var, bu çirkabın içində yaşamağa səbəb görmürəm demək istəyir. Amma bunu tam şəkildə bildirmir və bunu sətiraltı çatdırır. Rejissor Tofiq Dağzadə Sovet senzurasına ilişməmək üçün öz millətini öz millətinə öldürdən Sovet sistemini çox mükəmməl şəkildə bu səhnənin vasitəsilə qınıyır. Bu əsnada Gəray bəy Zalimoğlunu belindən vurur. Həmin atışmada Gəray bəyin öz əli ilə öldürdüyü tək insan Zalimoğlu olur. Çünki teatr tamaşasında Gəray bəyi canlandıran Zalimoğlu idi. Bu səhnənin göstərilməsi səbəbsiz deyil. Qısaca bildirilir ki, Gəray bəy özü-özünü güllələyir və sonda Gəray bəyin özünü silahla vuracağının mesajı verilir. Filmdə rahatlıqla ölən tək insan Qəzənfər olur. Atışma zamanı Kərəntər dayı onu yaralayır. O film boyu səsləndirdiyi bəndi deməyə başlayanda Qəzənfərin atəş açmağı öyrətdiyi uşaq Kərəntər dayını vurur və onun sözü yarımçıq qalır. Amma Qəzənfərin istəyi tamamlanır və o şagirdinin qolları arasında rahatlıqla son nəfəsini verir. Filmə diqqətlə baxdıqda belə bir şey ortaya çıxır ki, Gəray bəyin dediyi hər söz öz təsdiqini tapır. O Cəlala səni öldürmək mənə borc olsun deyir və bunu edir. Tamaşa qurulduğundan xəbəri olduqda oranı dağılacağını bildirir. Bu baş tutur. Ən əsası isə öz ölümü haqqında dediyi sözlər idi. Gəlin baxaq. Sonradakı Humay Şəkər bəyin oğlu ilə görüşüb. Deməli, gizir mən o günə qalmışam ki, qızım da mənim sözümdən çıxır. Bəlkə elə bir güllə çaxın başıma, heykanını, səfəlini, qələnini təzə hökumət alsın əlinə. Və nəticədə o evə daxil olub, qızı Humayın sözündən çıxdığını görür və özünə güllə ataraq həyatına son qoyur. Bəxtiyar öz öhdəsinə düşən tapşırığı yerinə yetirsə də, döyüş yoldaşlarını, dostlarını itirməyin sarsıntısını yaşayır və tabi olduğu Sarı Şəmistanın yeni tapşırığını yerinə yetirmək üçün bitkin şəkildə yola düşür. Filmdə Gəray bəy obrazının köməyi ilə çatdırılır ki, insan daima hər yerdə ağlının məsləhət gördüyü kimi yox, ürəyinin istədiyi kimi hərəkət etməyi sevər və Gəray bəy də Sovet hökumətinə tabi olmamaq istəyi azadlıq duyğusundan gəlir. Kommunizmin gətirdiyi bərabərliyi rədd edir. Rasional eqoizmin təqdim etdiyi mənafeyinə görə azadlığının bir hissəsini qurban ver. Sənə rahatlıq gətirən sistemə tabi ol. İstəyinin yerinə öz eqosunu, öz idarə etdiyi sistemi seçir. Bu film bizə insanın hər zaman ağlı ilə hərəkət etmədiyini, duyğuların ağla üstün gəldiyini, qazanacağımız şeylərə, maraqlarımıza, mənafeyimizə nə qədər zidd olsa da ürəyimizin istədiyi kimi rahatlıq içində əsasən duyğularımızla hərəkət edən bir varlıq olduğumuzu çox mükəmməl şəkildə göstərir.